Bugündən etibarən bayram tətili başladı. Daxil İşlər Nazirliyi artıq bir neçə gündür ki, bayramla bağlı pandemiya şəraitini nəzərə alaraq kütləvi toplaşmalara yol verilməməsi ilə bağlı vətəndaşlara xəbərdarlıq edir. Bəs həmin xəbərdarlığa vətəndaşlar məhəl qoyurlarmı? Sualımıza cavab tapmaq üçün üst tutduq şəhərin mərkəzi küçə və parklarına. Bulvar ərazisinə nəzər yetirdiyimizdə əlində bir buket güllə harasa tələsən iki xanım, bu iki orta yaşlı xanımlar və az yaşlı qızı ilə birgə addımlayan atadan başqa vətəndaşla qarşılaşmadıq. Burası isə fəvvarələr meydanıdır. Bulvar ərazisinə baxdıqda burada gəzintiyə çıxanların sayı bir qədər çoxdur. Ancaq ümumi mənzərəni göz önünə gətirsək, əgər demək olar ki, vətəndaşlar da koronavirus pandemiyasının törədə biləcəyi fəsadlara yaxşı bələddilər və buna görə də şəhərdə kütləvi toplaşmalar, yürüyüş etmək kimi qanuna zidd hərəkətlər nəzərə çarpmır. Əksi olacağı təqdirdə isə sərtləşdirilmiş xüsusi karantin rejimi ilə bağlı müəyyən edilmiş məhdudiyyətlərin pozulmasına görə hüquqi məsuliyyət tədbirləri görüləcəkdir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əskərliyinin sözlərinə görə isə Bakıda polis postlarında vəziyyət qənaət bəxş olub. Təbii ki, iş günlərinin olmaması ilə əlaqədar olaraq hərəkət dinamikasında azalma müşahidə olunur. Amma qurulmuş postlarda yoxlamalar aparıldığı üçün müvəqqəti olaraq sıxlıqların əmələ gəlməsi də bu mümkündür. Lakin hərəkət iştirakçılarını yoxlayarkən əsasən şəxslərin icazəli olduqları müəyyən edilir. Qeyd edək ki, dekabrın 31-dən yanvarın 5-nədək ölkədə qeyri-iş günləri hesab olunur və bu günlərdə polis əməkdaşları daha da gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəklər.